mənim gözəl xalqım. Naxçıvan uşaqları Şuşada xalçaçılıq sexi deyək, zavodu deyək, ora girmişik. Bəlkə də bizim o Azərbaycanımızın nənələri, nə bilim, bibilər, xalalar vaxtilə yaşı böyük olanlar, yəqin ki bu Şuşada yaşayanlar, yəqin ki buranı bilərlər, yəqin ki burada onlar da o vaxt işləyiblər, nə bilim, xalça toxuyublar. Burada Qarabağ xalçaları toxunur. Gördüyünüz bu yerdə. Bunu paylaşacağım inşallah, yəqin ki burada hansısa havaqsa o burada yaşayan insanlar burada işləyiblər. İnşallah yenə də gəlib işləyərlər. Eşk olsun Azərbaycan ordusuna, eşk olsun Naxçıvan ordusuna. Buradan bütün Şuşalılara, Qarabağlılara salam olsun.